Bura Tofiq Bəhrəmov adına Respublika stadionu deyil. Bura Olimpiya stadionudur. Sadəcə olaraq möhtəşəm final oyunu öncəsi iş otaqlarının üzəri belə əfsanəvi azərbaycanlı futbol adamlarının, futbolçuların və Tofiq Bəhrəmovun böyük hakimimizin adı ilə əbədiləşdirilib bu otaqlar. Tofiq Bəhrəmov otağını gördü. Bu otaqda müəyyən iclaslar baş tuta bilir. Hər gün bir neçə iclas baş tutur. Könüllərlə bağlı, stüdyatlarla bağlı və finalın təşkilatçılıq məsələlərinə əlaqədar. Böyük final deyəndə ağlımıza gələn təkcə yaşıl meydança deyil. Bu işin görünən hissəsi, işin görünməyən hissəsi var. İşin mərkəzi beyni var və bu beyində bütün təşkilatı məsələlər həll olunur. Bu fədakar insanların, bu burada çalışan insanların əməyi olmasa böyük finalın da təşkili mümkünsüz olar. İlxan, xahiş edirəm operatorumuz göstərsin bu otağı. Gördüyünüz kimi ayrı-ayrı kompüterlərdir, qarşısında oturan əməkdaşlardır. Biz olan iş prosesinə mani olmuruq. Özlərinə tapşırdıq ki, iş prosesi olduğu kimi davam edəcək. Biz isə belə deyək, onların işini bir ekskursiya şəklində azarkeşlərə, tamaşaçılara göstərəcəyik. Burada nə problemlər, nə məsələlər həll olunur? Bura aiddir təbii ki, nəqliyyat məsələləri, azarkeşlərin stadiona rahat gələ bilmələri, rahat stadiondan ayrılmaları, qonaqların qarşılanması, bu aiddir həm rəsmi qonaqlara, həm də belə deyək, sıravi azarkeşlərə. Azarkeşlərin stadiona təhlükəsiz şəkildə daxil olması, stadion girişində yoxlanması, stadionun oturacaqlarına yönləndirilməsi, təbii ki, burada 1452 nəfər təkcə könüllü fəaliyyət göstərəcək. Onlar arasında əcnəbilər də var, təkcə yerlilər deyil. Formula 1 yarışlarında olduğu kimi, burada da əcnəbi könüllərdə müraciət edib böyük finalda belə deyək, təcrübə qazanmaq üçün və onlar da yerli könüllərlə birlikdə xidmət göstərəcəklər, əllərindən gələn edəcəklər ki, möhtəşəm final həm özləri üçün, həm də bura gələn azarkeşlər üçün yadda qalan olsun. Anatoli Banşevskinin otağını da sizə göstərmək istəyirəm. Neftçinin Azərbaycanın əfsanəsi Anatoli Banşevski Sovet dövründə dünya çempionatında SSR-in tərkibində oynamış futbolçu öz adından hər yerdə söz etdirmişdi və onun da adı aşağıda meeting room, yəni iclas otağının adına, Banşevskinin adına əbədiləşdirilib Anatolinin də ruhu şad olmuş olacaq bu final oyununun möhtəşəm təşkilatından sonra. Eyni mənzərə bu zalın ofisin sağ tərəfində də var. İşçilər əyləşib və hərəsi öz istiqaməti üzrə çalışır. Monitorlarda UEFA Avropa Liqasının ən yaxşı qolları nümayiş elətdirilir. Ən yaxşı, belə deyək, ən təhlükəli anları. Bu həm də motivasiya üçündür. Yəni, bu həm də burada çalışan insanların doğru motivasiya olunması üçündür. Hətta mətbəx belə var və bu mətbəxin olması onu deməyə əsas verir ki, burada çalışan insanlar demək olar ki, 24 saat ərzində fəaliyyət göstərirlər və yenə finalın möhtəşəm təşkilatçılığı üçün hərəsi öz sahəsində əlindən gələni etməyə çalışır. İnsanların yerləşdirilməsi, yönləndirilməsi, stadionun içində məlumatlandırılması, bilet olan azarkeşlərin biletinin yoxlanılaraq stadiona yönəldilməsi, 70 milli stadiondur hər halda burada biletlərin də bileti olan insanların da bəzən köməyə, yardıma, məlumat mərkəzini verə biləcəyi məlumatlara ehtiyacı olur. Təbii ki, bura daxildir həm də fiziki məhdudiyyəti olan şəxslər, çünki onların yönəldilməsi, onlara həssas yanaşma çox önəmlidir. Əsas məqamlardan biridir. Stadionun içində də onların oturacaqları yerlər ayrı-ayrılıqda işarələnib, göstərilib ki, o yerlərdə digər azarkeşlər tutmasın o yerləri və fiziki məhdudiyyəti olan şəxslərə bir maniyə törədilməsin. Buradakı iş prosesini pozmadan canlı yayımızı etdik. Buradakı abuhavanı finalın beyin mərkəzində olan fəaliyyəti az da olsa nəzərinizə çatdırmaq istədik və belə bir mesaj olsun ki, final oyunu təkcə 90 dəqiqəli bir oyun deyil, təkcə kubokun qaldırılacağı bir meydanın mərkəzi deyil. Bu finalın möhtəşəm baş tutması üçün Azərbaycan tərəfi AFFA, UEFA ilə birlikdə möhtəşəm bir təşkilatçılıq işini görür. Və hələ nəzərə alsaq ki, qarşıda 11 gün var. Bu 11 gün ərzində buradakı iş daha da sıxlaşacaq. Artıq gələn həftədən etibarən könüllərin aktiv şəkildə təlimləri başlayacaq və bundan sonra artıq hər keçən gün biraz daha aktiv olacaq, biraz daha işlər də artacaq və bütün bu işlər o 90 dəqiqənin uğurlu olmasına hesablanıb. Məncə də elə belə olacaq. Hələlik.